Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Belə cinayətlərin səbəbi də məhz dəhşətli dərəcədə travmalardır. Sırf Əhmədin əməlinə və hadisənin videosuna baxdıqda isə mən belə bir qənaətə gəlirəm ki, burada iki cür səbəb ola bilər. Ya bütün ailə birləşib, onun istəyini yerinə yetirməyib və bu da onu hiddətləndirib. Burada həddən artıq kin olduğu görünür. O kinin nəticəsində qatil öldürdüyü insanların yaşı məsələ ilə əlaqəsi olduğunu artıq nəzərə alınır. Ya da ondan bir hadisə, olay gizlədilib. Əhməd də bu sirri öyrənib və özündən başqa mövzunu bilən hər kəsi öldürməyə qərar verib. Çünki baxdığım videoda çox soyuqqanlı və sakit şəkildə planlı olaraq həyata keçirilən düşünülmüş addıma yaxın bir səs tonu sezilir. Mən belə düşünürəm. Bəlkə də bacısı gilə gələrək lazım olan bütün məlumatları toplayıb və işinə son qoyub.